Kaydedilmiş. Evet, 3 alfa soya 5 betanın yerine yazdıkça bu üstte gelsin bu. Çünkü bu ikisinin cəmi bize 3 alfa soya 5 betanı verir. 3 alfa soya 5 betanı verir. Ona göre 3 alfa soya 5 betanın yerine bu hissenin cəmini yazmışam. Sonra 7 alfa çıxılsın 4 betanın yerine 810 yazmışam. İndi devam ediyorum. 810 içinde 720 var. 720 soya 90 demektir. Bunun içinden 720'ni atıram. Çünkü o 362'den katıdır. Qaldı sinus 90 üstüne gəl. 9 beta çıxılsın 4 alfa. Bölünsün nə? Kosinus 9 beta çıxılsın 4 alfa. Bərabərdir. 90 üstüne gələndə, 90 üstüne gələndə. Demek ad dəyişir olur kosinus. İkinci növbə düşür. İkinci növbə sinus müsbətdir. Elə müsbət də qalacaq. Deməli 9 beta çıxılsın 4 alfa. Məxrəzdə də kosinus 9 beta çıxılsın 4 alfa. Bu da bərabərdir 1. Başa düşdün? Aydındır. Bu kadar. İndi ben sualı silerim, siz bir defa yazırsınız. Yazın bunu tez. Sualı yazın tez. Otuz saniye vaxtınız var. Daha süratli. Yazdınız. Minay izah ile sualım. Ben necə eləyəcəksən? Burada müəllim elə bir 7 alfa çıxılsın 4 beta var deyəlimizdə. Üstəkinin 7 alfa çıxılsın 7 alfa çıxılsın 4 beta yazırıq. Yəni bu 3 alfa üstə gəlsin 5 betanı belə deyim əvəz eləmək lazımdır. Eləməli ki 7 alfa çıxılsın 4 beta gətirək ora. Bunu əvəz eləyən zamanda elə bir 4, 7 alfa çıxılsın 4 betanın üstünə gəlirik 9 beta çıxılsın 4 alfanın. Yəni bu 3 alfa üstəgənsə 5 beta buna bərabər olur. 810 dərəcəni də elə bir birinci buradan əsas dövrünü taparaq. Bu da 90 dərəcəyə bərabərdir. Sinus 90 Yaxşı. dərəcəyə. Tamam, bura 810 yazacağıq. Qalandakı rahat yaza biləcəyiz. 90-a keçək. 10 yaza bilməzdik da. Məsələn, yazmayanlar yaza bilməzdi onu. Hətta mən dünən gedişat verdim axı. Dedim ki, bunu belə alınacaq bir şey. Siz fikirləşməmişsiniz sualınızı. Alfa, beta, gamma üç bucağın daxili bucaqları olarsa. Alfa plus beta üstüne gel gamma nedir? 180 derece. Bunu yazdım. Ya şu neydi böyle? Bak burada alfa plus beta var ya. Bunun yerine 180 çıkılsın gamma yazın. Görsen bak. Bir de bunun yerine. Ondan sonra her şey. Bak, bu ikisini eleyeceğim. Cevap tam şekilde çıkacak. Tam şekilde. Mesela bunu yazmamak yani günahdır da yani bunu yazabilirdiniz. Yine derim yani vaxt ayrı fikirleşmemişsiniz. Sebep odur. Gelin bunun yerinde silip yazacağım. Dikkatli baxına. Bak, alfa plus beta'nı silirəm. Yerini ne yazıram? Yerini yazıram böyle. 180 çıxılsın. Gamma bölünsün 2. Məhrəzdə 2 onsuz var idi. Hoşun gelmedi. Yaxşı. İçini silmirəm. Alfa plus beta'nı silirəm. Yerini yazıram 180 çıxalım. Burada beta plus gamma'nı silib yerine yazacağım. Beta plus gamma'nı silib yerine yazacağım. 180 çıxına alfa. Yani sen bunu eləsəydin cevap çıxacaqdı. Yani burada çətin bir şey deyil. Sual çətin deyil. Mesela bu sual imtihanına düşür. Mesela sen bu test yani evvel yok idi da test olsun. Yeni daxil ol. Yani imtihana düşmüşsün o. İnsan gel bu sualı imtihanda yazmayacaktın ki mən bu sualı bilmirəm. Halbuki bilirsən. Yaxşı. İndi bunu sadeləşdirək kənarda. Kosinus kvadratı 182 bölüləm 90 çıxılsın, gamma bölünsün 2.
Yəni 180 bölü 2 çıxılsın qamma bölü 2. Bu da ad dəyişir olur sinus kvadratı qamma bölünsün 2. Aydındır. Bunu düzəldirəm. Bu da sinus kvadratı 90 çıxılsın alfa bölü 2. Burada da ad dəyişir olur kosinus kvadratı alfa bölü 2. Bir üstə gəlir cavab üçün. Yəni sürətlə məxrəc eynidir ona görə. Sürətlə məxrəc eynidir, sürətlə məxrəc eynidir. Başa düşdük. Mənim Yəni bayaqki sualın başlığını bir izah edə bilərsiniz. 91-i. Bəli. Yaxşı. 91-də vəziyyət belədir. Sən baxırsan ki, suala baxanlar. Məsələn, bu 3 alfa, 4 alfa, 7 alfa, 5 beta, 4 beta, 9 beta. Arada bir əlaqəni görürsən, istər istəməz. İstərsəniz bu əlaqəni görürsün. Əsas məsələ bu əlaqəni qurmaqdır. Məsələn, bayaqlar mən sürətdə qurmuşam. İstəyirsən məxrəcdə quraq, fərqi yoxdur. Sən gəl bir səfər fərqli bir şəkildə eləyir. Məsələn, 9 beta çıx 4 alfa deyil. Bu yenəcə, yəni mən bu, bilirəm ki, bak, bilirəm ki, bu ikisini əlaqələndirsəm, bunu alacağım. Və yaxud da ki, bu ikisini əlaqələndirsəm, bunu alacağım yuxarıdakının. İnsan hansını nəyi necə əlaqələndirmək istəyir, əlaqələndir yani. Başa düşürsən, demək istəyirəm. Məsələn, bunu almaq üçün neyini yedik? Gəl birinci bunu köçürək. Bunu köçürək. Tamam, indi mən bunu neyinə məliyəm? Buradan neyinəsən bunu alıram? Neyinəsən bunu alıram? 2 alfa üstüne gelseydi mi? Yoxsa Yok, 5 sen alfa yaxın üstüne gelseydi. bakmıyorsan. Sen yaxın bakmıyorsan. Bunun üstüne neyi gelsem? 5 betanı 3 gelsem. alfa. Yok, Bilmem bundan ki. 5 beta gelsem yok. Kulağı asma. Buna 5 beta gelsem yok. Bundan mən çıxsam 5 betanı. Daha doğrusu 5 betanı çıxsam yok. Mən 5 betadan bunu çıxsam. Bunu belə çıxsam mötərizə kimi. Elə alınacaq. Bir de ki 3 alfadan çıxsam. İndi ki ağında belə. Ağında diqqətlə bax. Bu mötərizə görsən bir şey o. Aydın olur. Tamam, başa düştüm, başa Və düştüm. yaxud da ki heç belə də yazılmaz. Yəni bunu neçə cür yazmaq olar? Bir dəqiqə. Məsələn, başqa cür ne? Ən yaxşısı ilə birinci bunu yazmaqdır. Gəl birinci bunu yazırsam bura. Məsələn, 3 alfa üstəgəl 5 bin. İndi gör neyini mənəsən? Buradan 7 alfanı çıxmalısan ki cavab olsun. Bir də 7 alfanı çıxmalısan. Bir də nə çıxmalısan? Mənfi 4 alfa olacaq. Üstünə gəlməlisən 4 betdanı. Üstünə gəlməlisən. Onda bura dəmi örtü arzı alıb bunu çıxma kimi eləyəndə düzəlir də. Həm bu istədiyimi bura qoyuram, həm də ki ikisini əlaqələndirim. Aydın olur. Yəni bir neçə formada eləmək olar. Yazın məxrə qədər yoxsa Ya başa aydın olur. düştüm ben burasına bakıyorum. Tamam, aydındır. Buyur. Bunu 7 alfanı mesela açıp 3 alfa üstü gel 4 alfa 4 betandaki çık 9 beta üstü gel 5 beta kimi yazmak Burada olar. eləmək. Burada iş görmək deyirsən. Okey. Sən deməyirsən 3 alfa. 3 alfa. Üstə gəl Üstü 5 gel 4 betanı yazın. Bunu yazın bura. 9 beta çıx 4 alfanı da bura yazın. Bu ikisini əlaqələndirin bunu alın. Bunu çıxsan olur da, çıxsan belə. Bərabər 810. Niyə olmur ki, belə deyə bilərsən. Məsələn, belə elə, hətta daha da şirin sadələşdir. Buna dənə X denəm, buna dənə A denəm, buna dənə B denəm. Gətir bura bir dənə A'nı qoy, burada B'ni qoy. Sinus A bölünsün, kosinus B bərabərdir sual. Sən də bilirsən ki, A çıxılsın, B 810'dur. 810'da bilirsən ki, 720 üstəgəl 90'dır. Gətir burada A'nın yerinə. Yaz ki 810 üstə gəl B. Fikir ver. Sinus 810 üstə gəl B. Kosinus B. 810 isə 720 atsan qalır 90. Ad dəyişir olur kosinus B. Müsbəti ilə. Bu da kosinus B. Cavab 1. Yəni əvəz eləyəcəksən. Necə hansı formada rahatsız eləyə bilərsin? Əsas məsələ sualı görəndə bunların əlaqəsini görməkdir. Mən də sizə dünən gedişat ki, bu əlaqəni verdim ki, özünüz sualın axırına çıxa bilərsiniz. Burada da dedim ki, bu üç bucağın daxili bucaqlar, cəmi 180, bundan istifadə elə. Onu istifadə edib bunu tapa bilərdiniz. Yəni özünüz tapa bilərdiniz. Yenə mən izah eləyərdim, yenə baxardın, amma özün tapardın ki, xoşbəxt olardın da. Çünki mən tapanırsam xoşbəxt olmursun.
Tamam. İndi bu mövzudan vermiştim eve yazın olarak. Bunun suallarını deyin. Yazabilmediğiniz sualları qeyd edin. Buyurun. Yoruma yazın. Sinüs 35 üstəgəl x. Belə bir ha, bu sualı yazmamızın səbəbi məlumdur. Çünki burada siz bir qayda var, onu bilmirsiniz. Çünki keçməmisiniz. Ben bu Yaxşı. derece azaltmaya gedən deyil. Yox, dərəcə azaltmayacağım. Ama başka bir qayda var, onu deyəcəm. Deyəcəm. Demek belə bir qayda var. Hələ keçməmisiniz. Sinüs alfa üstə gəlmişsiniz. Sinüs beta. Bərabərdir. Cəmin hasilə keçməyi deyə. Qaydanın adı cəmdən hasilə keçməyidir. Ben kaydım. Bu sizin kaydınızdı. Bu kayda ne yazacaksınız? Yine tətbiq edelim. Elə bil bu x, bu alfadır. Bu da betadır. Tətbiq edelim. 2 sinus alfa plus beta. Yani bu işten yazılır. Tamam. Neyse 62 bölünde 30 vurulsun kosinus. X'ler geleceği de toplayalım. Çıxanda kalır 10. 10. Üstüne gel 2x. Böl 2. Silip yerine yazabilirim de. 5 üstüne gel x bir başa yazın da. İzaza verirsiniz. 5 üstüne gel x yazın. 5 üstüne gel x. Sonra çıxılsın ne? Sinüs 30. Sinüs 30 2'de 1 demek. Bu sinüs 30 da 2'de 1 demektir. Bunlar gelir. Kaldı bu. Kaldı kosinüs. 500 derece x. Sıxılsın 2'de 1. Bunun kıymetler çoxluğunu bilirsen ki mənfi 1, 1'dir. 2'de 1'i çıxacaq. Mənfi 2'de 3. Bir de 2'de 1. En böyüğünü soruşur. En böyük 2'de 1'dir. Yani 0,5. Ayrılma. Geçim növbəti sualı. Bir dənə bu qaydanı bilmək lazım. Bu qaydanı keçirmişsiniz. Keçəndən sonra biləcəksiniz. Yəni burada başqa bir taktik eləmək olmur. Çünki 35 üstə gəlir x-dir, 25 çıxır x-dir. Yəni 90-dan falan nəyəsə işlətmək olmur da. Əlaqələnmir. Eləyə bilərsən də çox uzun bir proses gedər yəni. Ondan onu çıxar, bundan bunu çıxar. Tamam. Məsələn bunu 35 ilə çünki at, 25-in cəmi 60-dır. Sonra baxa görən sualdır. -23, 22, 23. Buradan başladı. Ha, 22, 23. Okay. 23. 23 nömrəli sualı sizə verəcəm tapmağa. Bu sualı sizə verəcəm. Kim yazıb bunu? 23 yazan var. Ben yazmışım Kim? Nasıl bu? Çok ben. yaxşı. Başka kim tapıb? Başka kim tapıb? İndi buna uyğun bir tane sual izah edeceğim size. Ama bunu size vereceğim tapmağa. Niyəsini diyeceğim birazdan. Bunu başka kim tapıb? Başka. Bu. Yok. Sonra gelen növbəti sual. 22 23 getdi. 13. 13'e bakarız. Sadəsin en büyük kıymetini soruşur. Ha, bunu da yazabilmemiz normaldir. Çünkü siz bunu bilmelisiniz. Kosinus 2 alfa beraber düş olur. Kosinus kvadratı alfa çıxılsın. Sinüs kvadratı alfa. Böyle bir düstur var. Böyle bir düstur var. Düstur görürsünüz. Bunu keçəcəksiniz, keçməmisiniz. İndi düsturu əzbər bil demirəm. Sadəcə düsturu bilsəydin.
Bunu yazabilmə bacarığını öyrən. Başa düşdün nə demək istəyirəm? Yəni düstur əzbərləməyə bir dəqiqə ehtiyac yoxdur. Amma bu düsturu tutaq ki, bilsəydin, sən bunu yaza biləcəyin, bu bacarığı bilməlisən. Ona görə sualı izah edirəm. Cosinus iki arada bu deməkdir. İndi fikir ver. Mən burada bir yeni bir şey çıxaracağım. Sinus kvadrat alfanın yerine bir çıxılsın kosinus kvadrat alfa yazırım. Onda necə olacaq bax? Düzdür. Buradan da belə bir şey yarar. Bax, kosinus 2 alfanı burada yazıram. Kosinus kvadratı alfa çıx bir çıx. Toplamaz. Olacaq 2 dənə kosinus kvadratı alfa çıxılsın bir. Razısız. Bunun özü bir düsturdur ha. Bunun özü bir dənə düsturdur. Sadəcə bunu əzbərləməyə ehtiyac yoxdur da. Sən bir dənə bunu bilsən, bunu özün çıxarda bilirsən avtomatik. İndi gəl burada kosinus 2 alfanın yerinə yazacağıq 2 kosinus kvadratı alfa çıxılsın 1. Təbii ki, burada mənfi olduğuna görə bu mötərizənin içində qeyd edəcəm. Oldu nəsə 4 dənə kosinus kvadrat alfadan 2 dənə kosinus çıxana qalır 2 dənə kosinus kvadratı alfa. Üstə gəl 1, üstə gəl 5, üstə gəl 6. Kosinus kvadrat alfa 0 ilə 1-in arasındadır. Bu da oldu 0, 2, üstə gəl 6. Ən böyüğünü soruşur 8. 2-nin üstünün 6 gəldi 8. Aydınlı. Müəllim, başqa cür eləmək olmaz bunu. Başqa cür. Koysunuz. Olar. Belə bir dənə düstur var başqa. Kosinus kvadratı alfa bərabərdir. Bir üstə gəlsin. Kosinus 2 alfa bölünsün 2. Bunun yerinə yaza bilərdim. 2 kosinus kvadratı 2 vurulsun. Bir üstə gəl kosinus 2 alfa. Belə də yaza bilərəm. Yenə düsturu yaza bilərəm. Ama başqa bir şey. Yenə sənin bilmədiyin şeydir. Bildin necə? Yəni keçmədiyim şey daha doğrusu. Mən heç bu düsturları bilmirdim. Sadəcə orada kosinus kvadratı x-in yerinə 0, 1, kosinus 2 x-in yerinə də ki, mənfi 1, 1 aralığın yazı. Hələ edən kimi çəlliyəndə anladım. Yazma. Ya el olmaz. Çünki nəyə səhv eləyə bilərsən. Niyə eləmə? Çünki o tipli şeylər eləyəndə bax məsəl üçün da məsələn sual deyə tutaq ki. Məsələn onda gəl bu sualı da elə elə. Ya onda burada mənfi bir bir qoy. Burada mənfi bir bir qoy yazdılar. Normalde məsələn biri qoyanda. Məsələn bunun ən böyük qiyməti neçə olmalıdır? 3 üstə gəl 4 7 düzdür. Amma bunun ən böyüyü 7 deyil 5'dir. Başa düşdün nə demək istəyirəm? Anlayırsan nə demək istəyirəm? Yəni heç olmaz mı? Bildim Məsəl üçün başqa bir şey deyək. Deyəcəksən ki, mənə bunu yenə bir qoyun, bunu yenə. Belə fikirləşsən, düzdür, sən belə deməyirsən. Ha? mən. Hə, elə demək istəyirəm. O misal da elədim, elə hələ Dur 18-i bax. almamışsın, başqa cür Ha, yazdım. görürsən, onu demək istəyirəm, bax. Sənin hesabına görə bunun cavabı 12 olmadı. Ama cavabı 12 değil, 10. Başa düşsən, yani Anladım. olmaz bu. 17'de alınırak hala kimi. 17 başka tip sualdı. 17 olacak. Bax, yadınıza gəlirsə, mən sizin qrupunuza girsəz görəcəksiniz ki, mən ikisini başa çatmışam. O şəklin içində bunlar niyə olmur? Bunlar niyə olmur qeyd eləmişəm. Yəni bu suallar hamısı qeyd olunub, hamısı sizə əslində qısa olaraq bildirmişəm. Qısa olaraq bildirmişəm, amma detallı olaraq bildirməmişəm hələ. Məsələn, burada niyə, məsələn, mənfi bir qoyanda olmur? Məsələn, burada niyə bir qoyanda olmur? Bu tipli suallar sizin qrupa şəkil atmışam, amma şəklin içində testlerin nömrələrini qeyd eləmişəm. O testin nömrəsinə baxsan görəcəksən ki, bu tipli suallardır. Yəni bunlar niyə elə olmur da? Başa düşdün, niyə olmur? Biz hansı suala danışdıq? 14-də qalmış. 13 ilə 14 neçə? 13 vermişdin. Ha. 13-ü bildin. Yəni 2, 13-ü digər yolla da izah eləyərəm. Digər yolu düşünürəm ki, ehtiyac yoxdur. Zaten 2 dənə ayrı-ayrı qayda demək ehtiyac yoxdur. Qaydaları bilmirsiniz. Çünki keçməmişsiniz. Bir qaydana göstərdim. Amma istəsən yenə göstərə bilərəm yani dediyim kimi. Kosinus kvadratı alfa bir üstə gəlsin. Kosinus 2 alfa bölünsün 2. Buradan 2 bunu 2 vurulsun 2 kosinus kvadratı alfa. Elə deyil mi? 2 kosinus kvadratı alfanın yerinə
Bir üstte C kosinüs 2 alfa yazırsan. Sonra sadeleştirirsen kalacak kosinüs 2 alfa üstte gelmesi. Daha doğrusu 2 tane kosinüs 2 alfa. 2 tane kosinüs 2 alfadan kosinüs 2 alfanın çıkana kalacak ne? 1 tane kosinüs 2 alfa. O da üstte gel. 2 üstte gel 5 7 eliyor. Bunu en büyük 1'di. 1 üstü 7 gel 8 eliyor. Yani demek o da çoğu. Demeyim o da çoğu. 2 verirsen sıkıntı silmeye girerler. Bak görsen burada bir tane kosinüs almışam. Yani bir tane almışam da burada ama yani sinüs kosinüsün biri olsa problem yok. Ama iki tane ayrı şeyler varsa hocam burada toplayıp sınavı üreyen istediğin kime de ilgilenmezsin. Yani orada cevabın sırf çıkarak bilir. Gel yani orada bazı şeyler varsa onları dikkatinde saklayasan ki cevabın düz çıkar. Yoksa cevabı sırf çıkar. Sonra 13'ü dedik. Tamam. 24. 24. 15. 24. 15'e deyim. Sonra kalkalım 24'e. Mesela 15 numaralı sualı sırf yazmak o demek ki ben evveldeki dersi bilmiyorum. Yani sebep yoktu. Yani başka hiçbir sebep yoktu. Niye? Kotanyensin yerine kosinus alfa bölünsün. Sinüs alfa yazsam. Sinüs alfalar uçacak. Kalacak 2 çıkılsın, 2, 3 çıkılsın, 2 kosinüs kvadratı aynı. Düzdü. Ha, değilsen ki benim kosinüs kvadratı arka 0, 1 olacak. Yanılırsan, Bir çünkü almış. 1 olmaz. Çünkü sinüs alfa, mehrezdedir. Bu 0 olabilmez. Sinüs 0 olabilmez, o demeydi ki kosinüs 1 olabilmez. Çünkü kosinüs 1 olsa, bak kosinüs alfa 1 olsa, avtomatik sinüs sıfır olur. Avtomatik olur. Onun için bu bir olmayacak hocam. Kosinüs sıfır alabilir mi? Kosinüs sıfır olabilir. Böyle problem yok. 3 sıkılsın. Yani bu almır da bu mühendisliğinde. 2 vurulsun sıfır. Sıfır. Sıfır alır. 2 vur. 1, 2. 3'ten sıfır çıkaram 3. 3'ten 2 çıkaram 1. 1'i ele bir iki bere dedi. Almayacak. 1, 3. 3 olacak. Tam kıymetlerin zemini soruşur. 2 ile 3. Onda cm 5. Aydınlığa. Sonra. Yani 24 demişiz. Ha bu 24. 24'te beşe verim size tapas sözü. Kim tapıp 24'ü? Ben tapmışım Tapıp başka? benim. Ben de Ben de tapmışım ama tapmışım. net bilmiyorum düzü değil. Ya şu gel Leman'dan sonra Leman hesabı. Leman danışıyor. Burada birinci bir üstte kosinüs kotangens kvadratı alfanın yerine bir bölünsün sinüs kvadratı yazmışım alfa. Sonra Tamam. ondan sonra öbürsünde bir çıkılsın sinüs kvadratı alfa kvadratın kvadratı kimi yazmışım böyle. Sonra yerine koyup açan da cevap Olsa çıkıyor. sinüs kvadratı alfa He, kvadratı demek. birinci bunun yerine o yazmışım. Öbürsünün yerine he. Kosinüs 4. Bir de bir tık ha bunun yerine bunu yazdım sana. Ben. Ve sonra ne yapacağım? Bu kosinüs kvadrat alfa yerine bir çıkılsın sinüs kvadrat alfa yazmış. Ömür olduğu kimi. Bu materyalde bunu başandı ile cevap çıkırdı. Sonra bunu bir çık mesela 2 sinüs kvadrat alfa ile Ya şu 4 yazar. alfa. 2 çıkılsın 1 üstüne gelsin. Sinüs kvadratı alfa çıkılsın buradaki ifade. Yani çıkılsın 1. Burada aslında 1 çık 2 sinüs kvadratı alfa üstüne gelsin sinüs üstü 4 alfadır. Böyle deme. Böyle yazdım sana. Öyle. Üstüne gel 2 sinüs kvadratı alfa çıkılsın sinüs üstü 4 alfa. Sadeleşenler 2'ler 1'ler gitti. Kaldı 3 sinüs kvadratı alfa sıkılsın sinüslü 4 alfa. Bunu da vurmuşsan buna ne? Ben. O da kalır 3 sıkılsın sinüs kvadratı alfa. Onda 0, 1. Hele. He.
Ama burada Düz yazdım sanırım ama. Allah. Başka kim yazdı? ben de yazmışım Melih. Ben başka türlü yazmışım. Ya şu ne dinleyeceğim? Başka kim yazdı? Başka? Mina buyur. Ne yazdınız o? Burada Melih'im ikini ile bir birinci o bir işte kotangis kvadrat alfa yerine bir bölünsün sinüs kvadrat alfa yazmışım yine. Burada ikini de parçalayıp ile bir birinci bir çıksın kosinüs kvadrat alfa ikinci mörtezenin yani birinci olan hissede olan mörtezenin için parçalık yazmışım. Bir çıksın kosinüs kvadrat alfa üstte bir çıksın kosinüs 4 alfa. Yine oradaki bir çıksın kosinüs kvadrat alfa sinüs kvadratını ifade edilmişim. Ele Buyurun. bir çıksın kosinüs 4 alfanı da bir çıksın kosinüs kvadratı alfa vurulsun. Bir çıksın kosinüs kvadratı alfa çim yazabiliriz. Bir çıksın kosinüs kvadratı alfanı da sinüs kvadratı alfa çim göstermek olar. Onda ile bir Tamam. Ezet seçme mötezensinde ya. Ezet seçme. Komen yazın. Baksın. Böyle demelisin de. Sadece sen her şeyi görsen de elin için yazırım. Aydın oldu neyi demek istiyorsan. Bu sinüs kvadratı alfa düzdü. böyle. Okey. Üste gel. Bu da bir sıx kosinüs kvadratı alfa. Yani sinüs kvadratı alfa. Bir de bir üste gel sinüs kvadratı alfa. Düzdüm. Bir birinciye yani o bir çıksın kosinüsü 4 alfa bir çık kosinüs kvadratı alfa diye yoktu sinüs kvadratı alfa diye bir üstü de kosinüs ile bir üstü de kosinüsü çarpı kalır kenarda Ne onu da demek ile bir istedim? Bir sıx kosinüs kvadratı alfa vurulsun, bir üstte kosinüs kvadratı alfa. Bunu demek istedim sana. belli ile belli E o ile noktada bunun yerine bunu yazmışım. Bunun da yerine bunu yazmışım. Ha, burada bir üstte kosinüs yazım var ya. Bakayım. ha belli. Azalttık. Sonra da ile bir mörtezeni Sıx vurmuşam. kosinüs kvadratı alfa kaldık. Bir deyin. Yaş aydındı. Yekun olarak leman yazını yazarsan da yekun olarak. Yani leman yazan aynı. Tamam. Doğru yazmışsan, eyvallah yazmışsan, süper. Başka yazan var. Ben bir tane o da farklı yolundan diyeyim. Nasıl? Nasıl ikisini de deriz. Birine ben diyeyim. Burada kosinüs kosinüs kvadratı alfi ya bir tane t diyeç. T çıkılsın, t çıkılsın, t'nin kvadratı. Bunu bruklarına ayırsak yani menfini koyak kabağa. Bu mu denen vuruklarını ayırın? Buradan T1 T2'nin tapağı. Yani eğer böyle sen zaten yarsa vuruklarını ayırma. Yani böyle de eleyebilir. Yani T1 T2'ye tez yok diyorsun. Sadece ben bu kaydeden vuruklarını ayırırım. A vurulsun X sıx X1 X sıx X2 bildiniz neydi ben size? Bunu yazıyorum. Yani önce T1 T2'nin soruşturma. Biri menfi 2'di, biri 1'di de. Biri menfi 2'di, biri 1'di. Yani belediye T çıx. Biri menfi 2'di, biri 1'di. T üstüne gel 2, T çıx 1. Aydın da. Dün menfi T'nin yerini yazıram ne? Kosinüs kvadratı alfa üstüne gel 2. Kosinüs kvadratı alfa çıx 1. Çıx 1. Bu da. 1 böl sinüs kvadratı alfa da vurulsun 1 böl sinüs kvadratı alfa. Sonra bir kosinüs kvadratı alfadan biri çıkanda menfi sinüs kvadratı alfa kalır. Menfi. Bu menfiler de birbirine değir. Sonra ne yiyir? Uçur. Düzdü. Biz de yola uçurduk. Menfiler uçurttuk. Okey. Bunlar ihtisar etti. Kaldı bu. Bu da 0-1 arasıydı. Ama bayağı. Kotangensin mehrezi nedir? Bunu bakacağım. Demeli 2 olan da kotangensin mehrezi nedir? Kosinüs kvadratı alfa bölünsün sinüs kvadratı alfa değil. Buna dikkat edelim sana. Yani biz bir hafta buna sizin yazdığınız yazışları akrakede yazmadım diye. Orada mesela bir söz demeliydi. Ha? Ama indi akıra kim gelmiş ya artık. Mesela kosinüs 0 olabilir mi? Olabilir. 1 olabilir mi? Olabilir. Hiçbir sıkıntı yok. Ona göre 0 da alır, 1 de alır. 2 ile 3.
Tamam. Sizin yazılışınızı da axırda 10 sonra gəlib çıxırdınız, değil mi? Belə də işləmək olar. Aydındır. Benim bir de deyə bilərsiniz bunu. Tamam. Deməli, burada baxıram ki, bu kvadratik funksiyada bu fikir verirsən. Bunun vuruqlarını ayırırsın. Ya vuruqlarını ayırma üsulunu bir neçə cür eləyə bilərsən. Mən məsələn bu cür eləmişəm. Məsələn mən bu cür eləmişəm. Aydındır. Sən bunu bir neçə cür eləyə bilərsən. Artıq bu birinci hissə mövzusundaydı. Bura qədər problem var, bura qədər. Bu hissədə problem var. Bak, mən demək istəyirəm ki, bu hissəni izah edeyim, ondan sonrasını izah edeyim. Bu dairəyə aldığım hissəni izah edeyim. Sonrası mı? Tamam, sonrası aydın. Deməli, burada kosinus kvadratı alfa üstü L2 düzdür. T-ni yerinə qiyməti qoymuşam. Bu mənfi qabaqda T plus 2. Yəni T-ni yerinə kosinus kvadratı alfa plus 2. T çıxıb 1. T-ni yerinə kosinus kvadratı alfa. Bir də 2 yerində qalıb. Düzdür. Okey, kosinus kvadratı alfadan 1 çıxmaq nə deməkdir? Yəni 1-dən kosinus kvadrat alfa tərsinə çıxsa 1-dən çıx kosinus kvadrat qalır mənfisin. Mənfi niyə qalır? Çünki yerin dəyişəndə qabağa mənfi gedir axı. Yəni 1-dən kosinus kvadrat alfa çıxana qalır sinus kvadrat alfa. Mənfi də atmışam qabağına ki, niyə? Çünki 1-dən çıxmışam da. Aydındır. Sonra bu mənfilər bir-birinə dəyir. Bu mənfilər bir-birinə dəyir. Müsbətləşir. Müsbətləşən gedir. Kosinus kvadrat alfa plus 2 yerində qalır. Burada sinus kvadrat alfa qalır baxır burada. Yani bu sinüs kvadrat alfa qalıb. Bunlar ixtisar getdi bundan. Bundan sonrası da məlum məsələdir. Sual varsa yenə ver, buyur. Bildim yani. Tamam. Sonra 24. 34, 36. 34, 36. Mesela 34'ü bir de 36. Baba Koşi teoremini niye öğrendik? Beş asıktan ha? 34'ü müəllim yazmışam. Sadəcə mən mənfi almışam. Cavabda müsbət çıxıb həmin cavabdan. Aydın. Ya ben tek sana göre demirəm. Ben mesela grup üzere demirəm. Ya tek sen, o yazmayan tek sen değilsen. Bu sual yazmayan burada en azı grupun 50% yazmıyor. En az. Burası nömrə sen dedi. Fərqlənsin ki, ifadəsinin en büyük kıymetini soruşur. Bu şərti bizə, ümumiyyətlə, testdə nəsə verirsə, şərt havadan yazılmır ha. Yəni nəsə yazılırsa boş-boşuna yazılmır. Bu şərtlərin bir mənaları var. Tangens üstəgəl kotangens. Sən bilirsən ki, ümumiyyətlə bu tipli şeylərdə həmişə koş teoremi ağlınıza gəlsin. Hep 1 üstəgəl 1 bölü 2. Belə şeylərdə mütləq formada koş teoremi ağlınıza gəlməlidir. Çünki bir-birinə vuranda x... üzr istəyirəm, x olmalıyam. Çünki bir-birinə vuranda o x-lər gedəcək oradan. X-lər gedəcək. Ve istediğimiz cevabı alacak. Yani bu üstüne bu geldi mütləq böyük bərabərin olmalıdır. 2 vurulsun kökün altına, x vurulsun 1 bölü x. Təbii ki, x-in müsbət qiymətində. Bəs x-in mənfi qiymətində x plus 1 bölü x kiçik bərabərdir mənfi 2 x bu 1 bölü x. Görürsün. Yani bu qaydanı Koç teoremini bilmək ona göre lazımdır ki karşıma belə testler çıxacaq. Çıxanda yazmaq üçün. Burada söhbət tangensindən, kotangensindən getdiyinə göre alfanın yerinə bu neçənci zürümdür? Bu neçənci zürümdür? Dördüncü zürümdür, düzdür. Yəni mənfi bucaqlar, dördüncü zürüm. Yəni əksinə qaydanda da belə deyil. Tərsinə qaydanda. İndi fikir bu rübdə burada. Yəni alfanın buradakı qiymətlərində bu həmişə mənfidir. Bu da mənfidir. Birinci üçün izah edirəm ha. Bu şərtə görə. Tan alfa da mənfidir. Kot alfa da mənfidir. Onda tan alfa. Üstə gəlib kot alfa. Koç teoreminə görə kiçik bərabərdir mənfi 2 kökün altında. Tan alfa vur kot alfa. Bu da bir elirdi de bilirsiniz. Yani yekun olarak bu kiçik bərabərdir mənfi 2'nin. Yani mənfi sonsuzluk mənfi 2.
Aynen. Doğru. Yerini yazdık desin. Fadasın en büyük kıymetini soruyor. Bunun en büyük nedir? Mənfi 2 değil. Mənfi 2 bölünsün 5. Mənfi 0,4. Cevap da müsbət çıxıb müəllim. Necə müsbət çıxıb? Biz işarəni hesab eləmişik. Yoxsa mənfi pi bölü 2-dən 0-a qədər. Mənfi pi bölü 2-dən 0-a qədər. Tamam, bax. Cavab deyən ki, mənfi qoymayıblar da olar. Bakı, indi mən sənə cavabın səhvliyini ispat edeyim. Bax indi bura. Mənfi pi bölü 2-dən 0-a qədər olan bucaqlar hansı bucaqlardır? Hə? Səsaç minaya. Qardaş şeydir. Mənfi pi bölü 2-dən 0-a qədər olan bucaqlar hansı bucaqlardır? Müsbət yoxsa mənfi bucaqlardır? Müsbət bucaq yoxsa mənfi bucaq? Mənfi bucaq. Düzdür, mənfi bucaq. Yəni mənfi alfa da belə deyir. Yaxşı. Mənfi bucaqları burada yerinə qoyanda tangensinə kotangensi tək funksiya olduğu üçün mənfinin qabağı Mənfini verəcək. Mənfi qabağa cavab, verəcək. mənfi cavab. Hər ikisi mənfi cavab olacaq. Yekun olaraq bunların cəmi də mənfi olacaq. Mənfinin də müsbətə bölünəcəyi mənfi çıxacaq mı? Sorusun hər iki səhvi düşüb də. Ona müsbət olmalı. Bəli, mən də belə yazmışdım. Onun görə sualı verdim. Doğru deyirsiniz. Gəlin 35-də baxaq. 35-də bəlkə də orada mənfi düşməyib. Ya, ola bilər. Test sorusunda bəlkə də mənfi düşməyib. Yəni orada çapda yəqin getməyib. Ya da ki, bu rübün dəyişmək lazımdır. Amma bu rübün dəyişsən, sən gələ ən böyüyü soruşmayasan da. Ki, ən böyüyü soruşmayasan. Gələ ən kiçiyi soruşasan. Bu sualda səhvi var. Yaxşı. Yəni sualda səhvlik yox, daha doğrusu cavab mənfi olmalıdır. Ən yaxşı olur. Müsbət. Müsbət. Deməli, qısa yazıram artıq bunu. Tan alfa üstə gəlir, kot alfa. Böyük bərabərdir. 2 vurulsun. Tan alfa vurulsun, kot alfa. Belə deyək, 2-dən böyük bərabər olmalıdır ki, müsbət sonuçluq. Ən kiçiyin soruşu, ən kiçiyi 2-dir. 2 bölünsün 10. 0,2. Cavab 0,2. Aydın. Sonra. 36 da var mı? Ha, 36 da var. Mesela bu sualı da bilirsiniz. Gerçekten bilirsin. Bu ne demeydi? Sinüs alfa. Pi'nin üstüne gelmişsen düşünmüşsen üçüncü rübe menfi sinüs alfa. Bu da üstte gel sinüs alfa da ad değişir. Dördüncü rübe düşür. Dördüncü rübe de kosinüs müsbet diye bu da müsbet olacak. Şimdi üstte gel. Mənfi birdən birin kubu da elə mənfi birdən bir olacaq. Tək dərəcələri silin geçsin. Tək dərəcə baxmaya ehtiyac yox. Çünki mənfi birin kubu bir, birin kubu bir eyni şeydir. Neyse olsun, ən kiçiyən böyük. Mənfi 6 üstə bir gəldə mənfi 5. 6 üstə bir gəldə 7. Cəmin soruşu 2. Otsiyet sonra. 13, 23. 13'ü demişik. 23 de əvvəldə var. 23 hansı ki? 23 bunu deyəsən sizə vermədim mən. Burada kaldı. Tapan var 23'ü. Baxan var SPF'dan. Deməli.
22, 23. 22 dedi, 23 vermiş, 34 dedik. 16, 26, 32. 16, 26, 32. 16, 26. Sinüs alfa, kosinüs alfa. Sinüs x, kosinüs x. Daha doğrusu böyle diye, çünkü alfa var orada. Bunlar acaba sinüs x. A sinüs x üstelik B kosinüs x. Bunun kaydası neydi? Kökün altında menfi, kökün altında A'nın kvadratı üstelik B'nin kvadratından. Üstelik 5. 5, 4, 9. Menfi 3'ten 3'e. On altı. Ele 16'nın cevabı 16. 2 defa 8'in 16. Aydın mı? Sonra 26. En su aldı. Menfi 13. 13. Bildi nasıl kaydı? Bir açı kaydı. Ne deyir? Funksiyasına dahil olan okey. Bu kökün altında da fikir verirsen. Onu bu menfileri gönder geçsin de 0'dan 9'a yatıyor. Kök altına çıkacak 0'dan 3'e. Tam edilen neyin sorusu? Sayının sorusu. 0, 1, 2, 3. 4 tane de. Ayrılma. Sonra. Otuz iki. Otuz iki meyha dedi de. Sinus bölünsün kosinus. Bu kosinuslar gelir. 4 sinus x'in üstüne gelirsen 3 sinus x. Elir 7 sinus x. Menfi birinden biri almır. Ha, yetti vurulsun. Niye? Çünkü mehreze kosinüs var. Kosinüs sıfır olabilmez. Kosinüs sıfır olabilmez. Mehreze var. Çünkü kosinüs sıfır olsa sinüs bir olacak. Sinüs demeli bir olmalı değil. Menfi yetti yetti. Bu sualları yazmamakın, bu sualı yazmamakın sebebi geçmiş derste olduğu problemdi. Yani sen kesin belki dersi yaş bilmiyorsan onu diyorum. Şimdi bəxtin gətirici bir sual vermemişim de. Bəxt bir yere qədərdir. Bir yerdə ki, bəxt qırılacaq. Sual gələcək. Qalasam belə. Sonra 32 nə dedik? Anlamadınız nəsə varsa soruşun. 37 nədir? Deyəsən 37 dedim ha. Ha, oxşarı da 37 dedi. 25. 25 hansıdır? Ha, bu sual. Əslində Əslində bax. Bir dənə 25-ə bax. Bir dənə 25-ə bax. Bir də 23-ə bax. İkisinə diqqətlə bax. Gəl 25-i deyirəm. 25-i deyirəm. Kosinus kvadratı alfa. 9 kosinus kvadratı alfa. Bunun içindən 9 dənəsini götürdüm. Bir dənəsini saxladım. Bir tanesini saxladım gördün. Birini saxlamışam. Fikir verdin. Müxtəsər düzəldirəm çünki. Buradan da sinüs kvadrat alfanın birini götürdüm.
İki tane değil. Birini götürdüm ya. Bunu da hamsun götürdüm. Ne götürmüşüm? Sildim onu. Onu hamsını götürdüm. Ama buff'ı versin. Menfini sildim. Menfini sildim. Ama müsbeti silmedim ha. Çünkü menfi 6 sinüs x kosinüs x'e mahsustu. Müsbət isə sinus kvadratına məxsus olan silə bilmərsən. Belə şeylərə diqqət edin. Bu nə deməkdir? Burada qalan 1-dir də görsən bu 1 deməkdir. Yəni bu üstəgəl buradakı, yəni 1. İstəyirsiniz açıq aydın yaza bilərəm. Bunu parçaladım bu formada. Keçək arxasına. Başa düşürsünüz. Sual varsa verin bura qədər. Sonra bir də geri qayıtmayaq. Kimin sualı var dersin bura qədər? Müəllim, 6 sinüs x kosinüs x'ı 3 vurulsun 2 sinüs x yazma olmaz. Onlar hep burada dərdimizə dərman olmayacaqdır. Yəni burada dərdimizə dərman belədir. 3 kosinus alfa çıxılsın. Sinus alfa kvadrat. Üstəgəl 1. Bu da axı mənfi 10. Axı bu belədir. Düzdür. Bunun kvadratı üstə gəlir 1. Bunun ən böyük, ən böyük soruşu. Bunun ən böyük köşkü 10'dur. Aydındır. Sonra. Başka ne kaldı? Beş, yedi, yirmi. Beş, yedi, yirmi. Bildiniz nasıl kaydedin? Sinüs 32'de 1 demeydi. En küçüğünü soruşur. Şu an en küçüğünü soruşursa sence menfi kökte için götürmeliyim kökte içini. Müsbet kökte için. Çünkü menfi kökte için götürsene bu olacak. Menfi onu tersine katılacak. Küsü kökte iki olacak. Menfi bunu verir. Kökte iki ise bunu verir. Bak 2'de 1 üstü kökte için. Ən kiçik hansıdır? Təbii ki, bu ən kiçikdir də. Bildiniz necə? Ən kiçik budur, ən böyük budur. 2-də 1 üstü kökdə 2. Başa düşdük. Sonra 7 demişdiniz. 7 hansıdır? Müxtəsər vurma yaratdı. Bu suala aid sual işləmişsiniz. Keçən dəfə. Sinüs x çıxılsın 2'de 1 kvadrat. Demek sinüs kvadrat çıx, sinüs x üstə gəl 4'de 1 çıxılsın 4'de 1. Yəni 0'dan 125 üstə gəl 7'dan 125. Bu çıxılsın 0'dan 125 yəni 2'de 1'in kvadratı da başa düşdüğünü demək istəyirəm. 4'de 1. Yəni çıx 4'de 1 yazmalıydın üstünde. Onluq kəsən sadəcə ifadə eləmişəm. Sinüs x çıx 2'de 1 kvadrat üstə gəl 7. Bu 0 ola bilərmi? Bəli. Bu özü sıfır olabilir mi? Bəli, olabilir. Sıfır olsa 7 geldi 7. 7. Cevabın biri budur.
Mənfi birinə biri də yoxla. Mənfi biri qoyanda mənfi 2-də 3. 2-də 3. Mənfi 2-də 3. 4-də 9. 4-də 9-da ki. 4-də 9-da ki. Nə deməkdir? Onluq kəsinə baxaq buna. 2 tam 125 də. 2 tam 125. 2 tam 125 7 gəldi. Neçə edir? 9 tam 125. İndi müsbət 1-i qoyaq. 0, müsbət 1-i qoyaq 2-də 1. 7 tam 125 edir. Bax, mənfi 1-i qoydum. 1-i qoydum. Bir də bunun özünə 0 verdim. 3 dənə cavabdan çıxan budur. Deməli, ən kiçiyi 7-də başlayır. Ən böyükdəki 9-dan 125-də qutarır. Aydın mı? Sonra. Məsələn, mən nə deyirəm ki, əvvəldəki dərsi yaxşı bil. Bak, əvvəldəki dərsi yaxşı biləndə, məsələn, bu sualı özün də yaza bilirsən. Çünki bu suala aid sual əvvəlki dərsdə işləmişik. Koy sana yazı salın. Bir de neye vermişsiniz? 20. 20. Okey, bu da. Bak, bu işlerin bildiğinizde cevap çıxır da. Bu nedir? Mənfi 5-5. Mənfi 5-5. Düzdür. Yəni bilsə kökün 6'ın 3'ün kvadratı plus 4'ün kvadratı mənfidən müsbətə. Ən böyüğünü soruşur. Bu cavabın ən böyük olması üçün məxrəc ən kiçik olmalıdır. Məsələn, məxrəci ən kiçiyi götürməzsən ki, cavab ən böyük çıxsın. Onda ən kiçiyi mənfi 5'i götürür. Mənfi 5'in üstüne 7 gəlim. Neçə eləyəcək? 2. 15'i de 2'ye böləcəm. 7.5. Aydın mı? Başa düşürsünüz dediğim soruları. Sonra. Ben bakmayacağım ne kaldı. Yirmi beş, yirmi altı, yirmi altı. Yirmi beş, yirmi altı nasıl küçük? Yirmi beşi dediği yirmi altı. Yirmi altın dedim ben. Yirmi altın dedim diye sen, yoksa yok şu an. Demişik. Yaxşı. 17. On yedi. Bakırıq 17. Burada tema nədir? Fikir ver. Burada baxırsansa, bucaqlar ayrı-ayrı da biri altadır, biri betadır. Eyni bucaqdan söhbət getmir. Ona görə burada heç bir ziddiyyət yoxdur. Bucaq olaraq. Bucaq olaraq. Bir dakika, ben bu sualı qeyd edeyim onun yanına. Çünkü ona detallı izah edelim. Gel bunu göstereyim size alabı olarak. Bu sayfasını sadece şu var. 17 numaralı sağlık sayfası. Kitabı sayfasındayım bana. 17 numaralı sual olan sayfa. 47 malum. 47 yok. Bu da 17 numaralı sual. Okey, devam edeyim. Bak, en büyüğü soruşur. En büyüğü soruşur. Onda bunun en büyüğü sinusa 1 versem 3 olur. Bu cüt dərəcədir. Ona göre bu mənfi 4 olabilməz. Eğer sen ağlıma mənfi 4 gelirse, yani mənfi 1, 1 gelirse gelmezsin. Bak, bu 0, 1'dir. Bu 0, 1'dir. Ha, bu mənfi 1'dir. Bu olur en kiçiği 0. En büyüğü soruşur da 0 nedir? En büyüğü soruşur. Ha, en büyük hem de ikisi soruşur. Okey, aydınlık. Biriniz gelen en büyük tapağı. Demek ki 3 üstte gelinler. 4 defa 1'in 4. Üstte gel 5. Elə de 12. Gel de en ikisi tapağı. Bunun en ikisi mənfi 3'dü. Üstte gel. Bunun en ikisi 0'dı. 4'ü 0'a vur. Üstte gel 5. Bu da elə de en ikisi 2. Neye soruşur? Hasılını soruşur. 12 vur 2. Cevap 24. Şimdi sual vereceksen ki, benim buradan niye misal üçün problem çıkmıyor? Ama başka bir sualda mesela yerine koymada problem çıkıyor. Çünkü burada argumentler farklıdır. Yani neyi demek istedim? Mesela olsun diye. Mesela burada tutar ki kosinus sıfır alanda, kosinus sıfır alanda. Burada sinus, mesela sinus sıfır alabilir. Bak, misal olsun, burada kosinus sıfır alanda, burada sinus sıfır alabilir. Çünkü argumentler eyni değil. Normalde bu sıfır alanda bir almalıdır, avtomatik məcbur olmalıdır da. Mesela ben eğer sıfır alsam bir almalıdır, məcbur. Eğer her iki sayfa olsaydı. Başa düşünün demek istedim. Məsələn, sən deyirsən ki, buna bir qoyum. Buna da bir qoyum, düzdür.
Axı sən buna bir qoyanda avtomatik axı bu sıfır alır. Sən onu nəzərə almırsan. Sən götür buna bir yazdın avtomatik. İndi mən qısa izahat verdim. Yəqin ki, anladınız nəyi demək istəyirəm. Çatdıra nə demək istəyirəm? Detallı izahın sadəcə bir parçasını verdim ben. Ama ümumi fikri ifadə elədim. Yəni sən bura bir qoyanda, bura sıfır, burası bir qoya bilməzsən. Çünki sinus alfası bir olanda kosinus alfa sıfır olmalıdır, məcbur. Başa düşürüz. Ona göre yani ele kıymetler vermek olmaz. Sonra 17'ni dedik. 31 hansıdır? 31, 27 hansıdır bəs? Siz sualları geçen bölüştürmüş size. Herimiz birini yazarsınız ki. Bir sual ham tarafından gelmez. Pi 3 bölü 2 neçə zürbə düşür bu? 3-cü zürbə. Düzdür. 3-cü zürbədə tangensinə kotangens gələndə nə olur? 2 müsbət sonsuz. Koç teoreminə görə. Üstünə 7 gəl. Cavab olur 9 müsbət sonsuz. Düzdür. 9 müsbət sonsuz. Kök altına nə çıxacaq? 3 müsbət sonsuz. Ən kiçik 3-dür. Başa düşürük. Geldik 31'e. B parametre hansı müsbət qiymətində funksiyanın böyük qiymətləri bərabər. Ən böyük qiymətləri bərabər olar deyir. Bunun ən böyük nədir? Sinusun yerine 1 qoy da. 2 üstə gəl B kvadratı. Bunun ən böyük nədir bəs? Kosinusun yerine 1 qoy. 3 B üstə gəl 12. B kvadrat çıxılsın, 3 B çıxılsın, 10 bərabər 0. Hamısını kesildim bir tərəfə. B1, B2 bərabərdir. 5 ile mənfi 2. B parametre hansı müsbət qiymətində? 5 qiymətində. Aydındır. Ma ilə gəlir ki, bütün testləri izah elədim. Arada heç nə qalmadı da. Bir dənə sual verdim özünüzə. O heç. Gözdən qaçan mənə ilə gəlir yox. Nasıl yenə verəcəm yazmağa? Deməli, F tapşırıqı. F tapışı. Bu neçinci başlıq trigonometriyada? Bu trigonometri neçinci başlıq? Şu an beşinci başlıq olmalı diye. Sen ilerleyip ben bakacağım. Dörttü. Altı temelli. Altı yaxşı. Altımız. Altıncı başlıq. Sonra bir de vereceğim beşinci başlığı yazmaya. Onda da sayı 92 tane değil. 92, 30 da bu. 130. Bəsdir bu kadar. Yine vereyim. Evde bunu yazacaksınız. 6. başlık, bir de 5. başlık hamısı. Sualları yazanda içinde haltır eləməyin ha. Mesela ikisi eynidir, birin yazım keçim olursa söhbəti yoxdur. İkisi eynidir, ikisini de yaz. Hələ siz o səviyyəyə gəlməmsiniz ki, götürüb ikisi eynidir, birin yazasın. O səviyyəyə gələcəksiniz. Elə bir vaxt da gələcək, deyəcəm məsələn, ikisi eynidir, birin yaz. Təkrar da elə bilim. Amma hələ ki, yox.